Azərbaycan Respublikasına dövlət səfərinə gələn Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın iyunun 13-də rəsmi qarşılanma mərasimi keçirilib. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı meydanda Türkiyə Prezidentinin şərəfinə Fəxri Qaravul dəstəsi düzülüb. Fəxri Qaravul dəstəsinin rəisi Türkiyə Prezidentinə raport verib. Prezident Rəcəb Tayyib Ərdoğan Azərbaycan əskərlərini salamlayıb. Dövlət başçıları Fəxri Qaravul dəstəsinin qarşısından keçiblər. Türkiyə və Azərbaycanın dövlət himnləri səsləndirilib. Azərbaycan nümayəndə heyətinin üzvləri Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğana, Türkiyə nümayəndə heyəti isə Azərbaycan Prezidenti İlham Əliyevə təqdim olunub. Fəxri Qaravul dəstəsi hərbi marşın sədaları altında Azərbaycan Prezidenti İlham Əliyevin və Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın qarşısından keçib. Dövlət başçıları rəsmi foto çəkdiriblər. Daha sonra isə prezidentlərin təkbətək görüşü başlayıb.